Qalakan rayon polis şöbəsində əməkdaşlar tərəfindən keçirilən müvafiq tədbirlərlə aktiv koronavirus xəstəsi ictimai yerdə aşkarlanıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin şəhər regional qrupundan verilən məlumata görə, COVID-19 testinin nəticəsi pozitiv olan rayon sakini Natiq Əsayevə ev şəraitində müalicə təyin edilməsinə və sanitar karantin qaydaları izah olunmasına baxmayaraq, o yaşadığı ünvanı tərk edib. Həmin şəxs polis əməkdaşları tərəfindən ictimai yerdə hərəkətdə olarkən saxlanılıb və evinə geri qaytarılıb. Natiq Əsayev arasında Balacan rayon polis şöbəsinin istintaq bölməsində araşdırma aparılır.